Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Cavadxan qəsəbəsində 404 baxda bir böyük zalı, eyni zamanda iki otağı olan, bax, qarşıda gördüyünüz belə bir həyət yeri satılır. Qiymətin 41 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda baxçasını görürsünüz, 10 ədədə yaxın ağaç növü var, 2 tonluq, mənə elə gəlir 3 tonluq subakı var. Badvalı var, 2 qat kubiklə hörülüb. Deməli, bu həyət evinin sənədi, sərəncam, arxiv arayışı, eyni zamanda layihəsi var. Hal-hazırda zalın, navesin alt hissəsini görürsünüz. Navesin uzunluğu, alt hissəsinin uzunluğu 10 metr, eni isə 4 metrdir. İndi isə deməli, bax, buradan evin xarici görünüşünü göstərirəm, üst hissəsini göstərirəm. Yəni, necə görürsünüz, bu cür də var. Qaz, işıq, su xətləri çəkilib, vaxtilə yaşayış olub, hal-hazırda yaşayış yoxdur. İndisə qapıdan giriş hissəsindən, bax, burada belə bir otaq var, dördün dördədir. Solda bu ərazidir, deməli, istilik sistemi kombidir, toys bağışının 2 minutqadır. Burası hamamıdır, düzdür, hamamda bir balaca iş qalıb, mini işlər qalıb. İndisə mətbəğinə keçirəm. Mətbəğim, bax, bu otaq olduğu kimi dördün dördədir, yenidən deməli, yəni hamam evin içərisindədir. Burası isə mətbəğidir, bax, mətbəği də dördün dördədir, 2 qat kubiklə hörülüb, qiyməti 41 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. İndi isə zalını göstərirəm. Deməli, zalın uzunluğu 11, eni isə 4 metrdir. Otaqların necə yerləşməyini görmək mümkündür. Deməli, bu həyət evin mən şəxsən hal-hazırda burada yerləşdiyim üçün onu deyim ki, yaxşı yerdədir. Bax, qarşıda pəncərə görürsünüz. Bax, həmin o pəncərənin arxasından 28 nümrəli marşrut işləyir. Yəni, bunu dedim. Bax, otaqların hal-hazırda necə yerləşməyini gördünüz. Otaqlar 5-in 4-dədir. Bax, buradan görmək mümkündür. Yəni, evin içərisində olan barının da 2 qat qalınlığı var. 2 qat kubiklə hörülüb. Burası otaqlardan biridir. Polu taxtadır, yəni başqa material deyil. Yenidən deməli, otaqlardan birini göstərdim. Orientirov üçün deyim də bu aradır. Elini küçədən Vaqifin artisanından aşağı gəldikdə, yəni komandirin küçəsinə getdikdə, elini küçədən təxminən 2-3 küçə gəlmək lazımdır. Bu həyət evinə doğru. Yenidən deməli, ikinci otağı göstərim, yenə təkrar edirəm. Gəncə şəhərində, Cavadxan qəsəbəsində, yəni Avtozavod qəsəbəsində 404 baxda, bax, belə bir otaq, bir zal, iki otaq olan, bax, belə bir həyət evi satılır. Qiyməti 41 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Onu da deyim ki, yəni bugün üçün belə də insaflı qiymətdir. Yəni, bax, bunu mən konkretini deyirəm. Ona görə ki, yerləşdiyi yeri bildiyimə görə, İnsaflı qiymətdir. Ətrafda çoxlu sayda yaşayış var. Bax belə, sizlərə uğurlar.